Hər vaxtınız xeyir olsun mənim dəyərli izləyicilərim. Sizə mən ballı tortlarımı necə pambıq kimi yup-yumuşaq edirəm onu bölüşəcəm. İnanın ki, yəni bundan sonra hazırladığınız ballı tortlar möhtəşəm olacaq. 1-2 günə də ballı tortun özünün reseptini paylaşacağam. Demək, kremini əsas onun deyim ki, Promikin kərə yağı ilə hazırlayıram. Yəni möhtəşəmdir də. Yəni mən deyim ki, artıq ikinci dəfədir ki, Promikdən aldığım kərə yağı ilə edirəm qızlar. İnanın da, müsbətdir də yəni müsbət. Demək 250 qram yağı mikserdə tam ağarana qədər çırp. Ağ appaq olanda kremin rəngi də çox gözəl olur. Yağ ağardıqdan sonra qataşdırılmış südü əlavə edirəm. Elə bir bankada 375 qram olur, elə hamsını da əlavə edirəm yağın üzərinə və bir yerdə yenidən mikserlə çalıram və krem hazır olur. Baxın bu şəkildə. Qvamı bu cür olurdu. Nə dürü olmur, nə qatı olmur. Və gələk əsas məsələyə. Mən ballı tortun qatlarını ə, süd və şonkanın elə bir qarışımı ilə isladıram. Müsbət olur da, müsbət olur. Demək, korcuları hazırlamışam. Necə hazırlamışam? şamsa onun növbət videolarımda görəcəksiniz. Demək, ə, hər korpun üzərinə südlü quşonkalı qarışımdan əlavə edirəm. Elə bir hər tərəfini isladıram. Əsas o kənarlarını isladıram. Hər tərəfini islatdıqdan sonra 2 xörək qaşığı hər elə bir korca e, krem əlavə edirəm və e, bıçaqla hər tərəfə yayıram. Birincilə e, bir yaya bilməyəcəksiz. Südlü olduğuna görə də elə bir südün üzərindən, amma sonra rahat şəkildə yayılır. Və hər qatı da ə, ə, əvvəlcə isladıram. Çox adam bunu şirin suyundan isladar, qızlar məsləhət görmürəm. Baxın, bu şəkildə islatdıqda ballı tortunuz olacaq bir dənə dondurma. Dəhşət dadlı olur da. Sonda iki korru da əzirəm və üzərinə və kənarlarına öz ovuntusu ilə bəzəyirəm və mütləq və mütləq 7-8 saat ə, saxlayıram otaq temperaturunda ki, tam yumuşalsın. 7-8 saatdan sonra bilirsiniz nə olur? İndi görəcəksiz nə olur. Şəhşət. İndi kəsib içində göstərəcəm, yumşaqlığını da göstərəcəm. Möhtəşəm bir tort alınır. Hər kəs çox bəyənir, mən də yəni. Hələ-hələ kremin dadı çox gözəldir. Mütləq tövsiyə edirəm ki, Məs bu şəkildə hazırlayasınız. Bu dəfə kreminizi məs püremilkin kərə yağı ilə sınayın. Hardan alıram kərə yağını videonun alt bölümdə qeyd etmişəm. Direklərinə yazıb sifariş verə bilərsiniz. İnanın ki peşman olmayacaqsınız. Möhtəşəm bir tortla